1969-cu ildə Heydər Əliyev Azərbaycan Respublikasına rəhbər təyin olunur və məsələ o vaxtdan Azərbaycanın incəsənətində, mədəniyyətində yeni bir inkişaf mərhələsi başlayır. Biz hamımız bilirik ki, ümumilli lider bütün həyatı boyu hansı vəzifədə olduğundan asılı olmayaraq Azərbaycanın mədəniyyətinə, incəsənətinə, tarixinə əlbəttə ki, böyük diqqət yetirib və bu siyasət nəticəsində, məsələ keçən əsrin 70-ci illərin əvvəlində biz müxtəlif əsrlərdə yaşayıb yaradan və dünya sivilizasiyasına töhfələr verən böyük Azərbaycanlılar haqqında daha çox məlumat əldə etmiş olduq. Onların da arasında İslam və Türk dünyasının böyük mütəfəkkiri, filosofu və şairi İmadəddin Nəsimini də adını vurğulamaq lazımdır. Və 1970-ci illərin əvvəlində Azərbaycan Respublikasının xalq rəssamı, xalçaçı rəssam və Azərbaycan xalçaçılıq sənətini ilk dəfə olaraq el sənətindən elmə çevrilən Lətif Kərimovun da həyatında çox parlaq bir hadisə baş verir. Onun bir yaradıcı insan kimi ruhu çox şaddır. Çünki 1967-ci ildə Nazirlər Kabinetinin qərarı ilə dünyanın ilk ixtisaslaşdırılmış xalça muzeyi təsis olunur və bir neçə ildən sonra 1972-ci ildə İçərişəhərdə yerləşən Cümə Məscidinin binasında muzeyimizin ilk ekspozisiyası açılır və bu açılış mərasimində Ulu Öndər Heydər Əliyev özü şəxsən iştirak edir və Lətif Kərimov da ilk ekskursiyanı Heydər Əliyevə təqdim edir. Bu da muzeyimizin kollektivi üçün böyük bir xoşbəxtlik, Lətif Kərimov üçün isə əlbəttə ki, misilsiz ilham mənbəyi olur. Və həmin dövrdə ilk dəfə olaraq 1970-ci ildə və ikinci dəfə 1976-cı ildə Lətif Kərimovun müəllifliyi ilə 2 xalça yaradılır. Onların ikisi də dahi Nəsimiyə həsr edilmiş xalçalardır. Onların birində realistik portret var ortasında və xalçanın haşiyəsində isə Nəsiminin misraları var. İkinci portret isə 6 ildən sonra yaranır və burada yenə də görkəmli xalçaçı rəssamının dəsti xətti görünür. Respublikamızın digər xalq rəssamı, görkəmli xalçaçı rəssam Kəmil Əliyevin də yaradıcılığında Nəsimin mövzusu var. 1973-cü ildə Nəsiminin portretini yaradır və o isə şairin 600 illik yubileyinə həsr edilmiş. Mən hesab edirəm ki, bu kimi tədbirlər maarifləndirici tədbirlərdir. Çünki xalçaçılıq sənətinin prizmasından biz öz tariximizi, öz ədəbiyyatımızı yenidən kəşf etmiş oluruq. Və o xalçalar bugün Azərbaycan Milli Xalça Muzeyinin kolleksiyalarında qorunub saxlanılır və Respublikamızda keçiriləcək 3-cü Nəsimi Festivalı çərçivəsində muzeyə gələn hər bir ziyarətçi bu xalçaları seyr edə bilər.